ama 30 ildir, 25 ildir burada yaşayan sakinlerin fikirleri nəzərə alınmırlar. Və bu şirkət adı Qarant İnşaat Emincə şirkətidir və bu şirkətin heç bir reyestrdən adı yoxdur. Kanalımıza müraciət edən Aynura Babayeva deyir ki, onlar 1996-cı ildən mənzil alıblar və hazırda isə Qarant İnşaat MMC şirkəti onları qanunsuz olaraq mənzildən çıxartmaq istəyir. Əlavə edir ki, şirkətlə bağlı aidiyyatı qurumlara müraciət etdikdə isə bu şirkətin reyestrdən keçmədiyi məlum olub. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlardan bu qanunsuzluğun aradan qaldırılmasını və onlara köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Evin önündə kiçik bir parkımız var idi. Və bu parkı 97-ci ildə Rusmi Sahili Jekin müdürü sataraq restoran elətdirdilər. Və qanunsuz restoran 96-cı ildən düz 2021-ci ilin qədər davam elədi. Və prezidentimizin sənəncamına əsasən demək, evin qarşındakı kiçik restoranlar fəaliyyətini dayandırmalıydı. Və restoranı işlədən sahibkar belə bir qərara gəldi ki, restoranı bağlayıb evimizi hədəf götürərək buranı söküb restoran eləməyə qərara gəldilər və bizi qanunsuz olaraq bu evdən atmaq istəyirlər. Yəni 30 sakini heç bir razılığa gəlmədən müqavilələr imza atdıraraq o şəxslər imza atırlar ki, bu binada onların ikinci evləri var. Qırağda kirayədə yaşayırlar, bu evləri onlar ikinci ev alaraq kirayə verirlər. Həmin mənzillərlə müqavilə bağlayaraq onları köçürdürlər. Amma 30 ildir, 25 ildir burada yaşayan sakinlərin fikirləri nəzərə alınmırlar. Və bu şirkət adı Qarant İnşaat MMC şirkətidir. Və bu şirkətin heç bir reyestrdə adı yoxdur. Mən şəhər salmayın əlaqə saxlayıram, deyir ki, belə bir tikintidə biz icazə verməmişik. Fövqəladə zəng edirəm ki, bizim binanı sökməyə siz icazə vermişsiniz. Qəzalı olaraq deyir ki, biz belə bir rəy verməmişik. Sizin bina qəzalı deyil. Sizin binanın istismar müddəti keçib, o demək deyil ki, binanı söksünlər. Və mən bunları onlara deyəndə, Qarant İnşaat MMC şirkətinin rəhbərlərinə mənə çox kövbəcəsindən rəftar elədilər. Halbuki biri mənə qayıtdı, dedi ki, Elton Süleyman adlı şəxs, mən heç kəsdən qorxmuram, mənim arxamda adamlarım var, sən bura demagoguq eləmə, biz nə istəyirik onu da edəcəyik, biz buranı tökəcəyik də, tikəcəyik də, amma konkret bizə heç bir müqavilə göstərilmir. Biz Nəsimi Rayon İcra Hakimiyyətinin müavini Ramiz müəllimin yanında da olduq. O Fövqəladə Hallar Nazirliyinə zəng elədi. Bizim kurator Samir Müsayeva ki, siz belə bir rəy var ki, bina qəzalıdır. O hamımızın yanında dedi ki, bizdə belə bir rəy yoxdur. Bina qəzalı olub olmamaqla rəy bizə gəlməyir. Yəni elə bir şey yoxdur. Ondan sonra Ramiz müəllim dedi ki, mənlik deyil. Bacarısızlar siz bunlara mübarizə aparın. Biz mübarizə apara bilmirik. Düz 4 aydır 2021-ci ilin noyabrından 2022-ci il martına qədər bunlar bizə zülm verirlər. İnsanları təhqir edirlər, alçaldırlar. Deyirlər, buranı bardaxanaya çevirməyin, xoşunuza gəlməyin, gedin kimi sizi şikayət edin. Mən anamla yaşayıram, mənim bu evdən başqa heç bir evim yoxdur.